Axşamınız xeyir olsun. ATV xəbərin saat 18 buraxılışını təqdim edirik. Studiyada Samirə Mustafayevadır. Quba Küçəyi marşrutu üzrə sərnişin daşıyan avtobusla yük maşını toqquşub. Bu barədə xəbəriniz olacaq. Bir neçə saniyədən sonra və nə oxuya bilirlər, nə də yaza, amma məktəbi bitiriblər. 100 savadsız şagirdin əldə etdiyi atestat hansı işe yarayacaq? Üzüm tingi deyil, armud ağacıdır. Hündürlüyü 5 metre çatır. Qeyri-adi ağac bəhrə verə biləcəkmi? Bu və digər xəbərlər barədə indi təfərrüatıyla. Prezident İlham Əliyevin imzaladığı sərəncamla Azərbaycan ictimai siyasi həyatında xidmətlərinə görə İbrahim Əsgəroğlu Mehdiyevi şöhrət ordeni ilə təltif ediblər. Prezident İlham Əliyev Mədəniyyət və Turizm Nazirliyinin strukturunun təkmilləşdirilməsi haqqında sərəncam imzalayıb. Sərəncama əsasən Mədəniyyət və Turizm Nazirliyinin Bakı Şəhər Mədəniyyət və Turizm İdarəsinin bazasında Bakı Şəhər Mədəniyyət və Turizm Baş İdarəsi yaradılıb. Bundan əlavə nazirliyin regional idarələri də yaradılıb və regional idarələrin abidə mühafizəçiləri ştatları Mədəniyyət və Turizm Nazirliyi yanında mədəni irsin qorunması, inkişafı və bərpası üzrə dövlət xidmətinə verilib. Prezident İlham Əliyev Misir Ərəb Respublikası Müdafiə Nazirliyi Sərhəd Qoşunlarının komandanı Əhməd İbrahim Məhəmməd İbrahimini qəbul edib. Dövlət başçısı iki ölkənin sərhəd xidmətləri arasında uğurlu əməkdaşlığa toxunaraq hərbi, sərhəd xidməti, təhlükəsizlik sahələrində əlaqələrin inkişaf etdirilməsinin əhəmiyyətini vurğulayıb. Qonaq da öz növbəsində qarşılıqlı səfərlərin əlaqələrinin inkişafına töhfə verəcəyini söyləyib. Azərbaycanın hərbi texniki sahədə və təlimlərin keçirilməsində yaxşı təcrübəyə malik olduğunu deyən Əhməd İbrahim Məhəmməd İbrahimi sərhəd xidmətləri arasında təcrübə mübadiləsinin önəmini də vurğulayıb. Erməni silahlı qüvvələrinin qarşısını alarkən şəhid olan ordumuzun müddətdən artıq xidmət edən hərbi qulluqçusu Tərtər rayonunun Kəngərli kənd sakini 24 yaşlı Elşad Abbasadə və Yevlax rayonunun Qaraoğlan kənd sakini 19 yaşlı Qafar Əli Hacıyev Müdafiə Naziri General Polkovnik Zakir Əsənovun əmri ilə ölümlərindən sonra hərbi xidmətdə fərqlənməyə görə 3-cü dərəcəli medalla təltif edilib. Bugün medallar hər iki şəhidin valideyninə təqdim edilib. Mərasimdə şəhidin yaxınları ilə yanaşı Müdafiə Nazirliyinin əməkdaşları rayon rəhbərliyi və kənd sakinləri iştirak edib. Qoymamışıq erməni. Anam, sən nə deyirsən? Təşəkkür, sağ olun. İqtisadiyyat Nazirliyinin sahibkarlığa kömək milli fondu Xəzər rayonunun Zirə qəsəbəsində sahibkarlığın güzəşli kreditləşməsi məsələlərinə dair işgüzar forum keçirib. 70-ə yaxın sahibkarın qatıldığı forum çərçivəsində Xəzər rayonunun iqtisadi potensialının reallaşdırılması məqsədilə prioritet hesab olunan istixana, zeytunçuluq, üzümçülük təsərrüfatlarının ət kəsimi, üzlük daşların və plastik qabların istehsalı müəssisələrinin yaradılması üzrə nümunəvi investisiya layihələrinin təqdimatı keçirilib. Sahibkarlığa kömək milli fondunun İcraçı direktoru Şirzad Abdullayev bildirib ki, indiyə kimi Bakı şəhərinin və onun qəsəbələrinin sosial-iqtisadi inkişafına dair dövlət proqramları çərçivəsində paytaxt qəsəbələrində sahibkarlıq subyektlərinin 1200-ə yaxın investisiya layihələsinin maliyyələşdirilməsinə 307 milyon manat güzəşli kredit verilib. Şirzad Abdullayev onu da qeyd edib ki, zeytunçuluğun inkişafına xüsusi diqqət verilir. Zeytunçunun inkişafına olan tələbatını ödəmək şərti ilə deməli, tinkçilik təsərrüfatı yaradılmış ki, həmin tinkçilik təsərrüfatında ildə 450 min tinkin yetişdirilməsi nəzərdə tutulur. Emal müəssisələrlə belə bir qərara gəlmişik ki, bu tinkləri əldə etmək istəyən fermerlərə həmin tinklər deməli, ödənişsiz təqdim olunacaq. Sadəcə gələcəkdə həmin tinklərin yetişdirilməsi nəticəsində əldə olunan zeytin məhsulları emal məhsulunə təhvil veriləcək. Qubada yol nəqliyyat hadisəsi baş verib. Quba Küçəyi marşrutu üzrə sərnişin daşıyan avtobusla yük maşını toqquşub. Qəza nəticəsində avtomobillərə ziyan dəysə də xəsarət alan olmayıb. Hadisə şahidlərinin dediyinə görə qəza yük avtomobilinin sürücüsünün təqsiri ucubatından baş verib. Belə ki, o ötmə əməliyyatını düzgün yerinə yetirə bilməyib. Və hazırda faktla bağlı araşdırmalar davam etdirilir. Yardımlı rayon polis şöbəsi əməkdaşlarının həyata keçirdikləri əməliyyat tədbirləri nəticəsində Masallı rayon sakinindən küllü miqdarda narkotik vasitə götürülüb. Masallı yardımlı şosesində hərəkətdə olan minik avtomobilini saxlayaraq onun saxlanç yerinə baxış keçirilib. Oradan ümumi çəkisi 7 kiloqram olan müxtəlif növ narkotik maddə aşkarlanıb. Həmin narkotik vasitənin avtomobildə sərnişin qismində əyləşən Masallı sakini 49 yaşlı Fikrət Cabbarova məxsus olduğu müəyyən olunub və dindirilmə zamanı Cabbarov narkotik vasitəni şəxsi istifadə
istifadəsi üçün İran İslam Respublikasının vətəndaşından əldə etdiyini deyir. Qeyd edək ki, Fikrət Cabbarov bundan əvvəl də 20 illik məhkumluq həyatı yaşayıb. Hazırda fakt araşdırılır. Ben bilmiyordum ne haberleri. Ötürümde gördüm ben çok değil. İran İran'la danıştım dedim babam bunda ne satmaz ben seni gönderirim. Bütün ömrü boyu soğukturmuşum da teze çıkmışım da. Nə oxuya bilirlər, nə də yaza bilirlər, amma məktəbi bitirə biliblər. 100 savadsız şagird necə attestat əldə edib və ümumiyyətlə bu attestat indi hansı işə yarayacaq? Onu deyək ki, siyahıda bölgələrdə yerləşən məktəblərin adı çəkilir. 9-11-ci sinif şagirdləri arasında yazıb oxuya bilməyənlər var. Bu acınacaqlı mənzərə buraxılış imtihanı zamanı üzə çıxıb. Tələbə qəbulu üzrə Dövlət Komissiyasından verilən məlumata görə 9-cu və 11-ci siniflərin şagirdləri arasında nəinki tədris proqramını minimum mənimsəməyənlər, hətta oxumağı və yazmağı bacarmayanlar daşdır olunub. Belələri 11-ci sinif şagirdləri arasında 24 nəfər, 9-cu sinif şagirdləri arasında isə 76 nəfərdir. Bu statistika imtihan rəhbərlərinin protokolları əsasında ortaya çıxıb. 11-ci siniflər üzrə oxumağı və yazmağı bacarmayan şagirdlərin rayonlar üzrə sayı belədir. Sabirabad 6, Lənkəran 4, Hacıqabul 3, Tovuz rayonunda 2 nəfər, Daşkəsən, Gədəbəy, Qazax, Coranboy, İmişli, Astara, Lerik, Yardımlı və Masallı rayonlarının hərəsində 1 nəfər. 9-cu siniflər üzrə isə oxumağı və yazmağı bacarmayan şagirdlərin sayı belədir. Astara rayonunda 12 nəfər, Sabirabad rayonunda 9 nəfər, Lerikdə 8, Gədəbəy, Tovuz, Cəlilabad və Masallı rayonlarının hərəsində 4 nəfər, Qazax, Coranboy və Bərdə rayonlarının hərəsində 3 nəfər, Daşkəsən, Şəmkir, Axtafa, Ağcabədi, Ağdaş, Yardımlı və Hacıqabıl rayonlarının hərəsində 2 nəfər, Qax, Kəlbəcər, Qəbələ, Ordubad, Xızı, Ağdam, Xaçmaz və Cəbrayıl rayonlarının hərəsində 1 nəfərdir. Qeyd edək ki, artıq son bir neçə ildə buraxılış imtahanları zamanı bu cür faktlar aşkarlanır. Kərəm Ələsgərov, Elvin Dəmirli, ATV Xəbər. Tovuz sakini öz həyətində maraqlı bir üsulla armud yetişdirir. Demək, yalnız bir toxumdan bitən ağacı Sultan Orucov evinin ətrafında illərlə hündürlüyə qaldırmaq niyyətində olub. 4 ildir ki, qulluq elədiyi ağacın hazırda hündürlüyü 5 metrə çatır. Sultan Orucov deyir ki, ağacın hündürlüyə qalxması üçün üzüm tənəyi kimi pöhrələrini buduyur. Məsələn, görənlərin də bu ağacı daha çox üzüm tənəyinə bənzətdiyini deyən 54 yaşlı rayon sakini ağaca heç bir kimyəvi dərman vasitəsi vurmadığını deyir. Rayon sakini ağacı məhsul götürmək niyyətində də deyil. Sultan Orucovun fikri armud ağacını imkanı çatdığı qədər ancaq hündürlüyə qaldırmaqdır. Nə vaxt belə qulluq eləyəndə bunu salırım yerə ağacı. Burada qulluğunu eləyirəm, sonra qaldırırım yerinə. Hələ bir dəqiqə elə qulluq eləməmişəm. Fikirəsəm, keçən il buradan açmışdım. Ötən gün axşam saatlarından ölkənin şimal bölgəsində əvvəlcə yağış yağsa da sonradan qara çevrilib və ən çox qar Qubanın Xınalıq kəndində müşahidə edilib 15 cm. Bundan əlavə Qırıza 13, Rükə 10 cm qar yağıb. Yağan qar yollardan heç bir çətini yaratmayıb. İstər Quba Xınalıq, istərsə də digər dağ kəndlərinə gedən yollarda avtomobillər çox rahat şəkildə hərəkət eləyə biliblər. Temperatur ötən günlərə nisbətən 4-7 dərəcə aşağı inib. Hidrometeoroloqlar bu cür hava şəraitinin hələ bir neçə gün davam edəcək. Və elə havadan danışmış ki, sabah Bakıda və Abşeron yarımadasında bəzi yerlərdə arabir yağış yağacağı gözlənilir. Bir qədər güclənən şimal qərb küləyi də əsəcək və havanın temperaturu gecə 4-6 dərəcə, gündüz 8-11 dərəcə isti gözlənilir. Rayonlarda da sabah arabir yağış, dağlıq və dağətəyə rayonlarda sulu qar, qar yağacağı gözlənilir. Bəzi yerlərdə intensiv olacağı ehtimalı var. Gündüz yağıntı da qısa fasiləli olacaq və ayrı-ayrı yerlərdə duman gözlənilir. Qərb küləyi ayrı-ayrı yerlərdə bir qədər güclənməlidir. Havanın temperaturu gecə 2-7, gündüz 10-15 dərəcə isti olacaq. Masallının Xanalyon kəndində qazıntı zamanı kəndin qədimliyini sübuta yetirən müxtəlif daşlar aşkarlanıb. Sakinlər belə tapıntılara dəfələrlə rast gəldiklərini və elə aidiyyatı orqanların da indi ciddi araşdırma aparmasına ehtiyac yarandığını deyirlər. İnsanın kəllə sümüyünə, eləcə də müxtəlif heyvanlara bənzəyən bu daşlar Masallının Xanalyon kəndində aşkarlanıb. Kənd sakini 42 yaşlı Əkrəm Cabbarov daşları dağda tapıb. Deyir, tapıntıya əsasən araşdırma aparlarsa,
kəndin tarixinin qədim olmasını sübut etmək mümkündür. Bu daşları, bu insan başına oxşamış bu daşları ki var, bunları mən özüm, yuxarıda bizdə dağ ki var, o dağda, deməli, aşağı tərəfdə qəbristanlıq var orada. Deməli, bunları hamısını bir-bir oradan götürmüşəm bu daşları, məsələn. Qəbirlər qazıldıqca daşlar çıxır. Adətən biz görmüşük ki, başqa qəbristanlıqlarda daş fiquru və buna oxşar daşlar baş daşı kimi qoyulur. O cümlədən də bizim qəbristanlıqlarda 100-dən çox, 150-yə yaxın qəbirlər var, hansı ki, naməlum qəbirlərdir. Sakinlər deyir ki, bu cür qəribə tapıntılar kənddə ilk dəfə deyil ki, aşkarlanır. Bunlar bu kəndin köhnə abidələrindən biridir. Bu Cabbar və Kiram da onunla maraqlanıb, hər şeyi üzə çıxardıb. Bir neçə yerlərə müraciət edib, amma ona əhəmiyyət verən olmayıb. Daşların tapıldığı ərazi dağlıq olduğundan ora hər zaman istənilən şəxsin getməsi mümkünsüzdür. Bu kəndin tarixi daha qədimdir, daha bunun tədqiqata, tədqiq eləməyə, elm institutə, tarix institutuna, akademiyaya, məsələn, bu kəndinin tədqiqi yələ qədər təşəbbüs olsa daha yaxşı olur. Masallı rayon tarix diyarşünaslıq mərkəzindən isə qeyd olundu ki, sakinlər o daşları mərkəzə versə daha yaxşı olar. Ərazidə tədqiqatın aparılmasına gəlincə, bu artıq tarixçilərin işidir. Zaur İsmayılov, Mirislam Məhmədoğlu, Aygün Rəddinova, ATV Xəbər, Masallı. Belə, ATV Xəbərin saat 18 buraxılışını təqdim etdiyi studiyada Samira Mustafayev idi. Növbəti buraxılışlarda sizə həmkarım Lalə Azərtaş salamlayacaq. Görüşmək ümidlə deyirəm. Özünüzə yaxşı baxın. Sağ olun, salamat qalın.